Selam izleyiciler. Bu videoda Güven Neşriyat'ın 3. sınavından 10. sınıf suallarını izah edeceğim. Fizika sualları. Bu sizin isteği nezere alarak bu videonu paylaşıram. 11. sınıfın izahını paylaşmışam. Yukarıda yerleştireceğim. Bu saniyelerde o da yukarıdan gelecek. İsterseniz 11. sınıfın testlerini de izahına bakabilirsiniz. Bu test 1. grupa aitti, A variantıdır ve 1. ve 4. grupun sualları eynidir. Sadece sıralamasında fark olur. Keçek testlerin izahına. 31. sualda sükunet vəziyyətindən düz xətli bərabər təcili hərəkətə başlayan avtomobil 4. saniyənin sonunda sürəti 20 olmuşdur. Bu avtomobilin ilk 4 saniyədə getdiyi yolu tapın. Burada sükunetdən başladığına görə V0 bərabərdir 0'a, S bərabərdir VT bölünsün 2 düsturuna, 20 vuraq 4 bölünsün 2, bu da bərabərdir 40 metr. Və yaxud V bərabərdir AT'dən A'nı taparıq, A bərabərdir V böl T'yə, yəni 20 bölək 4 bərabərdir 5, sonra S bərabərdir AT kvadratı bölü 2'dən 5 vuraq 4'ün kvadratı 16 bölü 2 verir 40 metr. Hər iki üsulla da həll edə bilərsiniz. Sonra 32'də 0.5 dəqiqə ərzində 600 metr yol gedən avtomobilin orta sürətini tapın. V orta bərabərdir, S bölünsün, T'dir. Yəni, ümumi yol belə ümumi zaman. Ümumi yol 600 metrdir. Zaman 0.5 dəqiqə, bu da 30 saniyə deməkdir. 60'ı da 3'ə böləndə 20. D variantı. Sonra 33. Radiusu 120 metr olan çevre üzrə 30 metr bölək saniyə sürətlə bərabər sürətlə hərək edən cisim nə qədər vaxtda A nöqtəsindən K nöqtəsinə çatar? Öncə cismin fırlanma periodunu tapırıq. T bərabərdir 2 pi r bölək V'dir. Bunu V'nin 2 pi r bölək T düsturundan tapırıq. Kəmiyyətləri yerinə yazsaq 2 vuraq 3, radius 120, bölünsün sürəti 30. 120-ni 30-a bölürük 4. 6, 4 dəfə 6, 24 saniyə. 24 saniye periodudur ve 360 derece demektir. O zaman yazırıq, eğer 360'a 24'dürse 180'e x'dir. Buradan da tənasübdən x'i tapanda verir 12 saniye. Yani A'dan K'ya yarım period olduğuna göre periodun yarısıdır. Bu da 12 saniye. 34. Cismin aldığı təcilin onlara təsir edən əvəzləyici qüvvənin modulundan asılıq diagramı hansı nöqtədə ən kiçik kütləli cismə uyğundur. Newton 2-ci qanunda F bərabərdir MA. Buradan M bərabərdir F bölünsün A. Yəni kütlənin kiçik olması üçün F-i kiçik, çünki ən kiçik deyir, A-sı böyük olmalıdır. A-ya yaxın olanı götürəcək. Yenə nöqtələrdən düz xətlər keçiririk. Burada A-ya yaxın olan bir nöqtəsi olduğuna görə ən kiçiyi 1-dir. Əgər ən böyüyü desəydi 3-ü götürərdik, çünki F-ə yaxın olan. 35. Aşağıdakılardan hansı sıxlığın vahidi deyil? Sıxlığın düsturunu yazırıq. Rho bərabərdir M bölü V. Yəni kütlə bölək həcmdir. A bəndi sıxlıqdır, D-də sıxlıqdır, Y bəndi də sıxlıqdır, C bəndi də sıxlıqdır. Amma B bəndində kilogram bölək saniyə kvadratıdır. Bu sıxlığın vahidi deyil. Sonra 36-cı sual. 4 metr radiusu çökük səth üzərində 2 metr bölək saniyə sürətlə hərəkət edən 5 kilogram kütləli cisim trayektoriyanın ən aşağı nöqtəsində çəkisini hesablayın. Çəkik körpüdür. B bərabərdir M. J üstə gəl V kvadratı bölək R. Yəni 5 vuraq. 10 üstə gəl 2-nin kvadratı 4 bölək 4. Bu da bərabərdir 5 vuraq 11. 55 newton. A bəndi. 37. Yer səthindən H hündürlüyündən sərbəst düşən cismin düşmə müddəti hansı faydalı tapılır? H bərabərdir, JT kvadratı bölü 2-dir. Bu düsturdan T-ni tapsaq, kök altda 2H bölünsün J. C bəndi. 38. Yer ətrafında dairəvi orbit üzrə hərəkət edən eyni kütləli cisimlərə təsir edən ağırlıq qüvvələri arasında hansı münasibət doğrudur? Ağırlıq qüvvəsi yerdən uzaqlaşdıqca azalır. Yəni F ağırlığın H-dan asılı qrafiki müəyyən qiymətdən başlayıb azalırdı.
Eyni dairenin üzerinde olanlar eynidir. Yani F1 beraberdi daha doğrusu 2 beraberdi F3'e. Çünkü 2 ile 3 eyni dairenin üzerindedir. Ve büyüktü F1'den. F1 küçüktü. 2 ile 3 birbirine beraberdi. Çünkü bir daha uzaklardı. Ona göre ağırlık kuvvesi daha küçük olur. 39. Yer səthindən müəyyən hündürlükdən 8 saniye 8 metr bölü saniye sürətlə şaquli aşağı atılan cisim ikinci saniyenin sonundakı sürətini hesablayın. Burada şaquli aşağı atılmada V bərabərdir V0 üstəgəl JT'dir. Yəni 8 üstəgəl 2 vuraq 10. Çünki ikinci saniye deyir. Bu da 8 üstəgəl 20 bərabərdir 28 metr bölü saniye. Sonra 40-cı suala baxırıq. Mərkəz nöqtələri arasındakı məsafə 2 metr, kütlələri 4 ton və 5 ton olan iki kürə arasında cazibə qüvvəsini hesablayın. Ümumdünya cazibə qanununa görə J M1 M2 bölü R kvadratıdır. Böyük J, yəni qravitasiya sabiti 6 onda 7 vuraq 10 üstü mənfi 11. Kütlələr M1 4 tondur, yəni 4 vuraq 10 üstü 3, 4000 kilogram deməkdir. Vurulsun. Digəri 5 tondur. 5 vuraq 10 üstü 3. Məsafə 2 metrdir. R kvadratıdır. 2'nin kvadratı 4. Öncə 4'leri burada ixtisar aparırıq. 10 üstü 3 ile 10 üstü 3 verir 10 üstü 6. 11'den 6'sını çıxırıq. Verir 6 onda 7 vurulsun 5. Vurulsun 10 üstü. 11'den 6'sını çıxanda mənfi 5. 6 onda 7'ni 5'e vuranda verir. Deməli 33 tam onda 5. 33 tam onda 5 vurulsun 10 üstü mənfi 5. Bunu da yazırıq 335 vuraq 10 üstü mənfi 6. Yəni 335 mikro Newton. Mikro 10 üstü mənfi 6 deməkdir. B bəndi. Birbaşa ümumdünya cazibə qanunun düsturundan həll olur. Sonra 41. Sərbəst düşmə təcilinin cismin kütləsindən asılı qrafiki. Sərbəst düşmə təcili cismin kütləsindən asılı deyil. Yalnız planetin kütləsindən asılıdır. Cismin kütləsi burada sınaq cismi götürüldüyünə görə bir təsir yaratmış. 42. Marsın səthində cismə təsir edən ağırlıq qüvvəsi 9 Newton. Bu cismin kütləsini hesablayın. Ağırlıq qüvvəsinin düsturunu yazırıq. M, J, Mars. Biz bu düsturdan M-i tapanda F bölünsün J Mars. Yəni 9 bölü 3 onda 6. 9'u da 3 onda 6'ya böləndə bu verir 2 tam onda 5. Sonra 43. Sərtliyi 800 Newton bölü metr olan yayın uclarına 400 Newton qüvvə tətbiq edilmiş. Yayın uzanmasını tapın. F bərabərdir K vuraq delta x'dən. Delta x bərabərdir F bölünsün K. F qüvvə 400 Newton'dur. Sərtlik 800'dür. Bölünsün 800. Bu bərabərdir 0,5 metr. Cavab santimetrləndir. 50 santimetr. A bəndi. 44. sual. Üfüqi səth üzərində sürüşən cismə təsir edən sürüşmə sürtümə qüvvəsinin kütləsindən asılığı. Sürüşmə sürtümə qüvvəsinin düsturu μmc'dir. Yəni kütlə ilə düz mütənasibdir. Cavab D variantı. 45. Sükunət sürtümə qüvvəsi hansı cihazda ölçülür? Qüvvələrin hər biri dinamometrlə ölçülür. 46. Kütləsi 15 kilogram olan cismin sürətinin proyeksiyasının zamandan asılığı 10 çıxaq 2 T şəklindədir. Bu cismə təsir edən dartı qüvvəsi 80 Newton olarsa, sürüşmə sürtünmə qüvvəsini hesablayın. Öncə biz buradakı düstura, yəni V-nin tənliyinə baxırıq. V bərabərdir 10 çıxılsın 2T. Bu yavaşlayan hərəkətdir. Əgər yavaşlayansa, deməli F sürtünmə böyükdür F dartıdan. Belə olduqda yazırıq MA bərabərdir. F sürtünmə çıxılsın F dartı. Buradan sürtünməni tapsaq, F sürtünmə bərabərdir F dartı üstəgəl MA. Yəni, F dartı 80 Newton'dur. Üstə gəl. Sürətin düsturundan təcil 2'dir. 2 vuraq 15. 80'in də üzərinə gəlirik 30'u. Bərabərdir 110 Newton. Y bəndi. Burada əsas şərt yeyinləşən və yavaşlayan olduğun anlamanızdır.
Yavaşan olduğuna göre yine deyirəm, sürtünməni də artıdan böyük götürdük və əvəzləyici tapanda Newton ikinci qanuna görə MA bərabərdir. F sürtünmə çıxılsın, F də artır. 47-ci sual. Tarazlıqda olan çəkisiz lincin böyük qolun uzunluğu 12 metrdir. 12 desimetrdir. Kiçik qolun uzunluğunu hesablayın. Tarazlıqda isə momentlər eynidir. Yəni 20 vuraq 12 bərabərdir 60 vurulsun x-dir. Bu ifadədən x-i tapanda 20 vuraq 12 bölünsün 60. İxtisar aparıq 3 qalır. 12-ni də 3-ə böləndə 4. 4 desimetr. Çünki linç tarazlıqdadırsa F1-D1 bərabərdir F2-D2-yə. Yəni, qüvvə ilə qol tərs mütənasibdir. 48. Qüvvə momentinin qüvvənin qolundan asılığına əsasən qüvvəni hesablayın. Momentin düsturunu yazanda M bərabərdir F vurulsun D-yə. Bu düsturdan F-i tapanda M bölünsün D-dir. İstənilən bir nöqtədir. Burada götürsək 15 bölünsün 3. Bu da bərabərdir 5 Newton. C bəlli. 49. Çəkisiz ipdən asılmış tarazlıqda olan lincin çəkisini hesablayın. Bu sual əslində 11-ci sinifdə də var idi. Baxırıq ki, aşağıya çəkən qüvvələr 10, üstə gəl 60, üstə gəl P cisim, yəni cismin çəkisi bərabərdir ipdəki gərilmə qüvvəsi, yəni 90 Newton-a. Buradan da P cismi, cismin çəkisini tapsaq, 90-dan çıxırıq 70-in bərabərdir 20 Newton. Yebəndir. Çünki ipi gərən qüvvə, həm aşağı çəkən qüvvələr, üstə gəl cismin öz çəkisi. 50. Cismin sürət və cismə təsir edən əvəzləyici qüvvə vektorları təsvir edilmişdir. Bu cismin impulsu hansı istiqamətdədir? İmpulsun düsturu yazsaq, P bərabərdir MV-dir. Yəni, impuls sürət istiqamətində yönəlir. Sürət yuxarı olduğuna görə, impuls da yuxarı istiqamətdə yönəlir. 51. Verilmiş kütləli cismin kinetik enerjisinin onun impulsundan asılı qrafika hansıdır? Verilmiş kütləli dediyinə görə düsturda mütləq M olmalıdır və impulsdan asılıqdır, deməli P-ni də yazmalıdır. O zaman yazırıq Y kinetik bərabərdir. P kvadratı bölünsün 2M. Bu düsturdan görürük ki, verilmiş kütləli cismin kinetik enerjisi impulsdan kvadratik asılıdır. Yəni parabolik. 52. Ağırlıq qüvvəsi və cismin çəkisi üçün Euler-Venn diaqramında x, y, z uyğun ifadələri müəyyən edir. BC-də vahidi Newton-dur, hər ikisinə aiddir. Vektorial fiziki cəmiyyətdə hər ikisinə aiddir. Sərbəst düşmə zamanı sıfıra bərabər olur. Bu, çəkiyə aiddir. Ağırlıq qüvvəsi sıfır olmur. Cismin yer tərəfindən cəzb olunduğu qüvvədir. Ağırlıq qüvvəsinə aiddir. Yerin cazibəsi nəticəsində cismin dayağı və asqıya göstərdiyi təsir qüvvəsidir. Bu da çəkiyə aiddir. Cavab 4. 1, 2 və 3, 5-dir. Y variantı. Sonra 53-də açar sözlərdən müəyyən ardıcıqla istifadə edərək mətni tamamlayın. Tarazlıq vəziyyətindən çıxarılmış cisim öz başına əvvəlki vəziyyətinə qayıda bilmirsə, bu növ tarazlıq dayanıqsız tarazlıq adlanır. Tarazlıq vəziyyətindən çıxarılmış cisim öz başına əvvəlki vəziyyətinə qayıdırsa, bu növ tarazlıq dayanıqlı tarazlıq adlanır. 3. Fərqsiz tarazlıq halında olan cisim ixtiyari vəziyyətində ona təsir edən qüvvənin əvəzləyicisi sıfıra bərabər olur. Dayanıqlı tarazlıq vəziyyətində olan cisim dayanıqlıda minimum potensial enerjiyə, dayanıqsızda isə maksimum potensial enerjiyə malikdir. Son hissəyə xüsusi diqqət edin. Dayanıqlı tarazlıq halında potensial enerji minimum olur, çünki çuxurdadır. Dayanıqsızda maksimum olur, çünki təpə üzərindədir, yəni yuxardadır. Ardıcıllıq 5, 3, 4, 2, 1-dir. Cismin impulsu 6 saniyə ərzində 12-dən 30-a qədər artarsa, ona təsir edən əvəzləyici qüvvənin modulunu hesablayın. Biz öncə delta P-ni, yəni impuls dəyişməsini tapsaq, P2 çıxılsın, P1-dir. 30 çıxılsın, 12 bərabərdir, 18. İmpuls dəyişməsi qüvvə impulsuna bərabərdir, yəni FT-yə bərabərdir. Bu düsturdan F-i tapanda F bərabərdir, delta P bölünsün T. 18 bölək 6 bərabərdir 3 Newton. Cavab 3.
Burada impuls dəyişməsinin qüvvə impulsuna, yəni FT-yə bərabər götürür. Sonra 55. Kütləsi 6 kilogram olan cisim mayıl müstəvi üzrə yuxarı istiqamətdə bərabər sürətlə qaldırılır. Dartı qüvvəsini Newtonla hesablayın. Bərabər sürətlə qaldırılırsa dartı qüvvəsi MJ sinüs alfaya bərabərdir. Çünki burada aşağı doğru çəkən, çünki sürtünmə nəzərə alınmır, aşağı doğru çəkən ağırlığın paralel toplanandır, yəni MJ sinüs alfadır. Və yaxud bunu qazanca görə də deyə bilərik. L bölək H dəfə qazanc verdiyinə görə ağırlıq L bölək H dəfə azalır. Kəmiyyətləri yerinə yazırıq. Kütləsi 6 kilogramdır. 6 vuraq 10. Sinüs alfa qarşıdakı katetin hipotenuza nisbətidir. Yəni sinüs alfa bərabərdir. 30 bölünsün 50. 5-də 3. 5-də 3-ü də yazırıq yerinə. İxtisar aparanda 2 qalır. 6 dəfə 6-ın verir 18 Newton. Sonra E 56-cı sual. Hansı ifadələr doğrudur? Verilmiş yayın uzlarına təsir edən qüvvənin qiymətini 2 dəfə azaltdıqda yayın sərtliyi dəyişməz, çünki sərtlik F-dən asılı deyil. Potensial enerji isə 4 dəfə azalar, çünki verilmiş yay deyirsə, Y potensial bərabərdir F kvadratı bölünsün 2K-dır. Yəni mütləq sərtlik olmalıdır düsturda verilmiş yay olduğuna görə. Buradan da görürük ki, kvadratik asılıdır. Əgər F-i 2 dəfə azaldırıqsa potensial enerji 4 dəfə azalır. Sonra son açıq tipli suala baxırıq. Bizə polispat sistemləri verilib və qazancları müqayisə edəcəyik. Daha doğrusu uyğunluğu müəyyən edəcəyik. Birinci, qüvvədə 3 dəfə qazanc verir. Bunu iplərin sayına görə baxsaq, bu B bəndinə uyğundur. Yəni, tərpənən bloka 3 dənə ip bağlanıb. Ona görə 1-ə B variantıdır. 4 dəfə qazanc verir. Burada isə yükü qaldıran 4 ip olan hissələrə baxırıq. Biri C variantı. Əlavə olaraq Y variantında da yuxarı çəkən 4 dənə ip var. Ona görə 4 dəfə qazanc verir. Üçüncüdə 2 dəfə qazanc verən biri A variantı. Yenə baxsaq 2 dənə ipdən asılıb. Biri də D variantıdır. Bir dənə tək tərpənən blokdur. Bu da 2 dəfə qazanc verir. Əsas fərqli birləşmə 3 dəfə qazanc verəndir. Bu da bloka 3 dənə ip bağlandığına görə, yəni yük 3 ipə bölündüyünə görə hərəsinə MJ bölək 3 düşür. Keçək situasiya sualına. Əslində situasiya sualı 11-ci sinifin situasiya sualına bənzəyir. Sadəcə biraz sadədir oradakına görə. Sualda deyir ki, Samir uzunluğu 5 desimetr, yəni metrə çevirik başlanğıcdan 0,5 metr olan ipin ucuna bağladığı daşı şaqili müstəvidə bərabər sürətlə fırladır. Kütləsi 200 qram. Deməli, şaqili müstəvidə bərabər sürətlə fırladılır. Kütləsi 200 qram, yəni 0,2 kiloqramdır. Burada daşın dövrətmə tezliyi 2 saniyə üstü mənfi 1-dir. Daşın sürəti, tezliyi də qeyd edək, n bərabərdir ki, daşın sürəti şaqil yuxarı yönələn anda ip qırılır. Bu sualın izahına keçmədən bir şey deyim. Burada mexaniki bir səhv oldu. 55-ci sualda hesablama səhv elədik. 6-nı 2-yə vuranda 12 eləyir. 12-ni 3-ə vuranda. Deməli, 12-ni 3-ə vuranda 36. Cavab 36-dır. Hesablama səhv olduğuna görə 18 Newton demişdim. 55-ci sualda cavab 36 Newtondur. Davam edək situasiya sualı ilə. Situasiyanın birincisində deyir ki, ip qırılan anda daşın sürətini hesablayın. Burada daş ip qırılmazdan əvvəl çevrə üzrə fırlanırdı. Çevrə üzrə hərəkətdə xətti sürətin düsturu V bərabərdir 2 pi r n-dir. Qırılan anda sürəti elə çevrə üzrə fırlandığı sürətə bərabərdir. Ona görə sürəti tapanda V bərabərdir 2 pi r n yazırıq. Yəni 2 vuraq 3, radius 0,5 metr. Mütləq çevirməliyin. Tezliyi 2. Bu da verir 6 metr bölək saniyə. Birinci sual elə 11-ci sinifdə olan sualla eynidir. 59 da eyni sualdır. Deyir, daşın kinetik potensial və tam enerjisi bütün hərəkət müddətində necə dəyişir? Daş burada öncə şaqili yuxarı hərəkət edir, sonra isə aşağı düşür. Buradakı hündürlük də 1 metr idi. Birinci hissədə, yəni yuxarı gedəndə kinetik enerji azalır.
Potansiyel enerji artır, tam enerji değişmir. Maksimal hündürlükte Y kinetik beraber de sıfır olur, Y potansiyel maksimum olur. Yani Y tama beraber olur. İkincide aşağı düştükte ise Y kinetik artır. Çünkü yere doğru geldiyse Y inleşir. Sürat arttığına göre kinetik artır. Y potansiyel azalır. Çünkü hündürlüğü azalır. Tam enerji yine değişmez. Tam enerji değişmez. Mukavemet nezara alınmadığına göre ümumi hareket müddetinde tam enerji değişmir. Sadece yukarı gidende kinetik azalır, potansiyel artır. Aşağı düşende ise potansiyel azalır, kinetik artır. Çatdıq 60. ve sonuncu suala. Maksimal qalxma hündürlüğünde daşın potansiyel enerjisini hesaplayın. Burada iki qayda ilə həll edəcəyin. Birinci sualda öncə H max'ı tapırıq. H max bərabərdir. V0'ın kvadratı bölü 2G'dir. V0'ı 58'de tapmıştık 6. 6'nın kvadratı 36 bölü 20 beraberdir 1.8 metr. Sonra cisim hərəkətə başlamazdan əvvəl, yəni başladığı anda olduğu hündürlüyə baxsaq, bu da 1 metr, əlavə olaraq 1 metr var. Bunu da nəzərə almalıyıq. Ona görə yazırıq 1.8 üstə gəl 1 bərabərdir 2.8. Maksimaldakı potensialı tapanda MJH düsturuna görə 2.8 vurulsun 10, vurulsun 0.2, kütləsi 200 gram, yəni 0.2 kilogram idi. Bu da verir 5.6 joule. Birinci həll qaydası budur. Yəni sadəcə H max'ı tapdıq, üzərinə atıldığı hündürlüyü 1 metri gəldik, MJH-dan hesabladıq. İkinci həll qaydasında isə enerjinin saxlanma qanununa görə yazacağım. Atıldığı anda kinetiki tapırıq. Y kinetik bərabərdir mv kvadratı bölü 2-dən. 0.2 vurulsun 6'nın kvadratı 36 bölü 2. Bu da deməli 0.2'ni 2'ye böləndə 10 düşür. 36'ını 10'a böləndə verir 3.6. Başlanışda kinetik 3.6'dır. 1 metr hündürlükdə olduğuna görə Y potensialı tapırıq mjh-la. Yəni 0.2 vurax 10 vurax 1. Bu da bərabərdir 2 joule. Potensial isə 2 joule. Maksimal hündürlükdə Y kinetik bərabərdir 0. Y potensial bərabərdir Y tam olduğundan yazırıq. Y kinetik üstəgəl Y potensial. Bunlara 0'ı qeyd edirəm. Yəni atılan anda kinetiki tapmışdıq 3.6. Potensialı tapmışdıq 2. Toplayanda verir 5.6 joule. Hər iki üsulla da həll edə bilərsiniz. Ya enerjinin saxlanma qanununa görə, yəni bu ikinci qaydada olduğu kimi, başlanışdakı kinetik və potensialı tapdıq, topladıq. Çünki maksimalda yalnız potensial qalır. Və yaxud birinci qaydada dediyim kimi, H max-ı hesabladıq. H max tapdıq 1.8 metr. Atıldığı hündürlüyü üzərinə gəldik, verdi 2.8. MJH-la maksimal hündürlükdəki potensial enerjini tapdıq. Beləcə suallarınızı yekunlaşdırdım. Sağ olun, növbəti videolarda görüşənə qədər.